Hər vaxtınız xeyir. Azadlıq Radiosu TV kanalında Xəbər Ətər proqramında Praqa studiyasında sizinlə mən Vaqif Məmmədli bugünkü xəbərlər. Vaslav Havel sülh mükafatının bu ilki qalibi Azərbaycandan olan hüquq müdafiəçisi Anar Məmmədli oldu. Qərar sentyabrın 29-da Aşbanın payız sessiyasında elan edilib. Oktyabrın 1-də isə Praqada qalibin şərəfinə beynəlxalq konferans keçiriləcək. Rəvan Seyfulla xəbər verir. Vaslav Havel sülh mükafatının bu ilki qalibi sentyabrın 29-da elan olundu. Mükafat Anar Məmmədliyə verildi. Mükafatı onun əvəzinə tədbirdə iştirak edən atası alıb. O, Anar Məmmədlinin mükafatla bağlı fikirlərini də dilə gətirib. Bildirib ki, Anar Məmmədli bu mükafatı digər siyasi məhbusların da əvəzinə alır. 2014-cü il Havel sülh mükafatına 3 namizəd var idi. Azərbaycandan seçki monitoringi mərkəzinin rəhbəri, hazırda həbsdə olan Anar Məmmədli, İsraildən İnsan Haqları İnformasiya Mərkəzi və Maltadan Yezid Qaçqın Xidməti. Havel sülh mükafatı 60.000 avrodur. Anar Məmmədli dekabrın 17-sində həbs olunub. O, vergidən yayma və vəzifə səlahiyyətlərindən sui-istifadə edərək seçki və referandumun nəticələrini saxtalaşdırmaqla suçlanıb. Bakı Ağır Cinayətlər Məhkəməsi Anar Məmmədlini 5 il 6 ay azadlıqdan məhrum edib. Anar Məmmədli ona qarşı irəli sürülən bütün ittihamları rədd edir, həbsinin fəaliyyəti ilə bağlı olduğunu deyir. Amnesty International təşkilatı onu vicdan məhbusu elan edib. Azərbaycan Prezidenti İlham Əliyev Xəzəryani ölkələrin dövlət başçılarının samitində iştirak eləmək üçün Həştərxanda işgüzar səfərdədir. İlham Əliyev səfər çərçivəsində İranlı həmkarı Həsən Ruhani ilə görüşüb. Görüşdə iki tərəfinin münasibətlərinin inkişafı, siyasi, iqtisadi, energetika, nəqliyyat və digər sahələrdə əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. Həştərxan samitində Azərbaycan, Rusiya, Qazaxıstan, Türkmənistan və İran prezidentləri iştirak edir. Toplantıda əsasən Xəzərin hüquqi statusu və regional təhlükəsizlik məsələləri müzakirə olunur. Sonda Xəzərin hüquqi statusu ilə bağlı siyasi bəyanat və bir sıra razılaşmalar imzalanmalıdır. Bu sammitdən hansısa bir müsbət nəticə irəliləyiş gözləmək olarmı? Bunu müxbirimiz İslam Çıxayli ilə söhbətində enerji məsələləri üzrə ekspert İlham Şaban cavablandırır. Sentyabrın 29-da Həştərxanda 4-cü Xəzər sammiti başlanıb. Samitdən öncə Rusiya tərəfi bildirib ki, Xəzər dənizinin sahillərini dövlətlər arasında milli sektorlara bölünməsinə qarşıdır. Xəzərin statusu ilə bağlı əsas məsələ onun göl yoxsa dəniz kimi tanınmasıdır. Bu statusdan asılı olaraq Xəzər ya göl kimi bərabər sektorlara, ya da dəniz statusuna uyğun sərhədyanı ölkələrin sahil xəttinə bölünməlidir. Yəni, böyük bir burada hansısa sensasiyon bir şey yoxdur. Enerji məsələləri üzrə ekspert İlham Şabanın fikrincə Rusiya tərəfinin anonsundan belə nəticəyə gəlmək olar ki, Xəzərin hüquqi statusu məsələsi yenə də həllini tapmayacaq. Gözlənildiyi kimi Xəzərin hüquqi statusu ilə bağlı hər hansı bir irəliləyiş olmayacaq. Əvəzində Rusiya tərəfinin bugün anons etdiyi kimi onlar balıqçılıq və dövlət belə deyək, dövlətin nəzarətində olan, daha doğrusu Xəzəryanı dövlətlərin nəzarətində olan 25 millik, yəni 45 kilometrlik bir zonalarla bağlı sənəd imzalayırlar. Bu deməkdir ki, həmin ərazidə hər bir Xəzəryanı ölkə artıq özünün istədiyi kimi balıq tutmaq hüququna malikdir. İqtisadi zonadır. Orada istifadə edə bilər. Xəzəryanı sərhəd liderləri illərdir ki, Xəzərin hüquqi statusunu müəyyənləşdirmək üçün müzakirə aparırlar. Hazırda Xəzərlə bağlı 1921 və 1940-cı illərdə İranla Rusiya arasındakı razılaşmalar qüvvədədir. Azərbaycan, Qazaxıstan və Türkmənistan bu razılaşmaları qəbul etmir. Hazırda Rusiya, Qazaxıstan və Azərbaycanın Xəzərin bölgüsü ilə bağlı iki tərəfli sazişləri var. Həmin sazişlər bölgüdə orta xətt prinsipinə əsaslanır. İran isə 5 Xəzəryanı dövlət arasında vahid sazişin bağlanmasını istəyir. İran Xəzərin 5 bərabər yerə bölünməsinə tərəfdardır. Həştərxandan öncəki samitlər 2002-ci ildə Türkmənistanda, 2007-ci ildə İranda və 2010-cu ildə Azərbaycanda keçirilib. Həştərxandakı samitdə Qazaxıstan prezidenti Nursultan Nazarbayev Xəzəryanı ölkələrin növbəti yığıncağını 2016-cı ildə Qazaxıstanda keçirməyi təklif edib.
Rusiya Liberal Demokrat Partiyasının sədri və Dövlət Dumasının deputatı Vladimir Jirinovski bu günlərdə Azərbaycanda səfərdə oldu. O, sentyabrın 26-sında Prezident İlham Əliyev və digər ölkə rəsmiləri ilə görüşüb 23 saylı Orta Məktəb və Slavyan Universitetində görüşlər keçirib. Jirinovskinin Bakıya səfəri və yüksək səviyyədə qarşılanması ölkədə yerli siyasətçilər və politologlar tərəfindən heç də bir mənalı qarşılanmadı. Bəs sıravi sakinlər buna nə cür yanaşır? Lalə Hafiz və Şəfanə İbrahimovanın Bakı küçələrində keçirdikləri sorğuya baxaq. Rusiyanın siyasətinin xəttində artıq dəyişikliklər baş verir. Yəni görünür ki, Rusiya yaxın qonşularına münasibətini formalaşdırmağa çalışır və çalışır ki, Qərbin qoyduğu sanksiyalara qarşı artıq öz ətrafında müttəfiqlər toplasın. Azərbaycan da onlarda ərzaq təhlükəsinin təmin edilməsinin birinci dərəcəli roldur. İkinci məsələ qazla bağlı olan bir məsələdir. Qazın transportirovkası ilə bağlı Azərbaycanın rolu getdikcə artır. Və Rusiyada ən böyük Azərbaycan əlindən çıxış edən insanlardan da biri Jirinovskidir. Amma hal-hazırda Jirinovskinin bu formada Azərbaycana simpatiya göstərməsi, hətta persona non grata kimi əvvəllər inanılmasına baxmayın da, Azərbaycan gəlişi o demək ki, Rusiya artıq Azərbaycana mesaj yollayır ki, ona qarşı münasibəti dəyişib. Gəlir ki, o düz adamdır. Yəni, nə mənada düz adamdır? Bir gün bir şey deyir, sabah başqa şey deyir. Yəni, baba belə, bu qədər. Yəni, dediklərindən nə bilmirəm, mənə ya yaltaqlıdır. Məncə, Rusiya köhnə MDB mekanında yerləşən ölkələrlə sıx əlaqəni qoruyub saxlamağa çalışır. Yəni, köhnə Sovet Respublikasının varisi kimi yenə də, belə deyək, öz vassalı halına çevirmək istədiyi dövlətlər var. Təbii ki, Azərbaycanın iqtisadi gücü bunun qarşısını alır və Rusiya, belə deyək, bir növ müəyyən cəhətdən kənd təsərrüfatı və aqrar sahədə Azərbaycandan, Qazaxıstandan və sair aqrar cəhətdən inkişaf etmiş ölkələrdən qismən olaraq asılıdır. Məncə, yəni, səfəri sırf bununla bağlıdır. Həmçinin səfər eləməmsə, Azərbaycanda olan Rus təhsil mərkəzlərini gəzdi, Slavyan Universitetinə getdi. Orada da onun, mənim fikrimcə, buna görə getmişdi ki, Azərbaycanda yəni Rus təsiri nə qədər qalıb və yaxud da ki, Rus təsiridirmi, yoxsa Azərbaycanların Rusiya belə deyə göstərdiyi etinaddırmı, yəni buna əsasən getmişdi. İstifadə edirlər də, Rusiya həmişə dar gündə istifadə eləməyi bacarır, gen günündə ancaq bizə biraz təhbiyyatan siyasət var onların. Xalq demək olmaz, siyasət, Rusiyanın siyasəti ən çirkin siyasətlərdən biridir mən fikirləşəm ki, dünyada. Xalq normal xalqdır, ancaq bugün dara düşüblər, ona görə bizdən istifadə edirlər və bizim kənd təsərrüfat məhsullarımızdan daha çox istifadə edilmək istəyirlər. Azərbaycan kənd təsərrüfat məhsulları, yeraltı, yerüstü məhsullarımızdan yararlanmaq istəyirlər. Ona görə yəqin ki, bu səfər eləyibdir. Yoxsa Jirinovski həmişə bizim əksimizə gedən, ümumiyyətlə Jirinovski şərq millətlərini sevməyən bir siyasətçi kimi məşhur tanınmış bir şəxsiyyətdir. Əgər şəxsiyyət demək olar. Jirinovski kimi bir şəxsin Azərbaycanı bir mədəni millət kimi tanıması, məhz onun ona qonaq gəlməsi və 23 nömrəli məktəbdə onun çıxıb nitq söyləməsi, bizim haqqımızda müsbət fikirlər söyləməsi bizim həm mədəniyyətimizin, həm tariximizin, həm siyasətimizin təntənəsidir. Mən yaxşı bir şey gözləmirəm Azərbaycan üçün. Çünki bundan qabaqki çıxışları olub, hamı da bilir. Heç bir yaxşı bir şey gözləmirəm. Onun gəlməyin qəti surətdə istəmirəm və Azərbaycan xalqının düşməni hesab edirəm. Görüşdən keçirirlər. Nə gözləmirəm? Heç nə, yaxşı bir şey gözləmirəm. Öz dövlətlərinin mənafiyini güdəcəklər. Yəni, mən Azərbaycan üçün yaxşı bir şey gözləməmişəm. Bir qrup əlil sentyabrın 29-da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında aksiya keçiriblər. Onlar Mərdəkandakı əlillər evindən çıxarılmalarına etiraz bildiriblər. Aksiyaçıların sözlərinə görə onlara bunun əvəzində bir neçə ruhi dispanserin binası təklif olunur. Lalə Hafiz xəbər verir. Sentyabrın 29-da bir qrup əlil Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında toplaşıb. Onlar Mərdəkandakı əlillər evindən çıxarılıb, Gəncədəki ruhi əsəb xəstəlikləri dispanserinə yerləşdirmələrindən narazıdırlar. Əlil, biz atırlar qırağa ki, Azərbaycanda əlil olmasın. Əlil avazan deyil. Azərbaycanda, yəni bizim dövlətdə Azərbaycan dövlətində əlillərin statusu heç qorunmur. Azərbaycan bəlkə də ola bilsin, yəni cənab prezidentimizin bu şeydə xəbəri yoxdur. Yəni
Doğrudan yani bizim statusumuz korunmur. Sağlam insanlar əlil olmağına əlilik. Ama sağlam insanın ruhi xəstəxanada ne işi var? Elbette ruhi ki. İnsanların arasında ne işi var? Özü dializ xəstəsiyəm mən. Geçti baktı gəncənin müdürü deyir ki, siz ağıllı şuuru insan. Mən sizi deyir, bura necə qəbul? Bunlar ağıldan kəmlərdir. Mən sizi deyir, necə qəbul edeyim? Biz gəncəni istəmir, Şamakı da istəmir. İstədiyimiz budur, Bakı şəhərində qalmaq. Nazir Səlim Müslümov görüşdə olduğu üçün əlillərin müavini İlqar Rəhimov qəbul edib. Jurnalistlərə qapalı olduğunda görüşdə nə baş verdiyini orada iştirak edənlərdən öyrənmək mümkün oldu. Əlillərin söylədiyinə görə onlara Gəncə, Buzovna və Şamaxıdakı ruhi əsəb dispanserindən birini seçmək məsləhət görülüb. Səlim əlim də gəlsə budur, o birisi də gidi kölə tökürəm, qaçqınlar da dedi yerləşdirəcək, heç kim orada qalmır. Bax, hamınızı demişəm, hamiləsi, uşaqlısı, məktəbə gedən, 20 dəqiqədə 30 dəqiqədə söhbət olur. Fazil orada qışqırdı, başladı ağlamağa, nə olsun? Dəxli yoxdur, dedi, gəlin, aparım bunu. Təhcüd ama. Ha, şu. Etiraz edənlərdən bəziləri Mərdəkəndəki əlillər evini tək etməyəcəklərini bildirirlər. Nazirlikdən, prom şöbədə, qəbul şöbəsində. Mən nazirimizi qəbul edəcəm. Hə, o da qəbul edəcək. Belə uğur eləmə olmaz oğlum, yox, elə olmaz. Elə olmaz. Yox, elə olmaz, elə olmaz. Bəs bizə nə olar? O olmaz, bu olmaz. Yaşamıyor belə. Sivil qaydada, hər müraciətində sivil qaydada. Razılaşmayanlar nazirlikdən prezident administrasiyasına üz tutublar. Orada onlara qəbul yazılmaları məsləhət görülüb, amma onlar bundan imtina ediblər. Müsavat Partiyasının başkan müavini Arif Hazılı partiyanın sentyabrın 27-sində keçirilən qurultayında növbəti başkan seçildi. Arif Hazılı 1962-ci il Zaqatalanın Yuxarı Tala kəndində anadan olub, Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini bitirib. 1991-92-ci illərdə Azərbaycan Xalq Cəbhəsi Ali Məclisinin sədri, 1990-95-ci illərdə parlamentin deputatı olub, Əbülfəz Elçibəyin prezidentliyi dövründə dövlət müşaviri işləyib, 1992-ci ildən Müsavat Partiyası üzvüdür. 2003, 2005 və 2011-2012-ci illərdə həbsdə olub. Müxbirimiz Müşfiq Cabbarın qurultaydan hazırladığı reportaja baxaq. Müsavat Partiyası 8-ci qurultayını keçirdi. Qurultayda açılış nitqi söyləyən İsa Qəmbər partiya nizamnaməsinə gətirdikləri yeniliklərdən danışdı. Azərbaycana müstəqilliyi biz gətirmişik. Demokratiyanı da biz gətirəcəyik. Azərbaycanda istiqlalı bərqərar etdiyimiz kimi demokratiyanı da biz bərqərar edəcəyik və bu yolda bütün müsavatçılara mən uğurlar arzulayıram. Qurultay sentyabrın 27-sində Bakının Əmircan qəsəbəsində Səttar Bəhlulzadə adına Mədəniyyət Sarayında keçirilib. Qurultayda həm də Müsavat Partiyasının yeni başkan seçilib. Başkanlığa iddialı 4 namizəd vardı. Arif Hacılı, Quba Dibadoğlu, Səxavət Əlisoy və Tural Abbaslı. Arif Hazılı çıxışında Müsavat Başkanlığına ən real namizəd olduğunu deyib. İsa Qəmbərin və Müsavat Partiyasını bərpa edən insanların qarşısında öhdəlik götürdüm. Bu həm də mənim andımdır. Mən belə bir öhdəlik götürmüşəm ki, daim müsavat ideyalarına sadiq olacağam. Müsavat Partiyasının mənafələrini heç vaxt, heç kəsə qurban verməyəcəm. Arif Hazılıdan sonra kürsüyə dəvət olan Quba Dibadoğlu partiyanın tarixindən, partiyaya olan sədaqətindən danışıb. Biz bu mübarizəyə ona görə gəlmədik ki, mübarizədən qazanaq. Biz mübarizəyə ona görə gəlmişik ki, bizdən mübarizə qazansın. Və mən buradan bəyan edirəm. Bizim mübarizəmiz Müsavat Partiyasını iqtidar partiyasına çevirməklə bitəcək. Və mən buradan bəyan edirəm. Biz sizinlə, bizim mübarizə dostlarımızla birlikdə bu yolu sona dək gedəcəyik. Bugün kimin qalib gəlməsindən asılı olmayaraq, bu azad və ədalətli seçkinin nəticəsində hətta məğlub olmaq da hesab edirəm ki, şərəfdir. Quba Dibadoğlunun ardınca çıxış edən Səxavət Əlisoy partiyanın fəaliyyətini tənqid edir. O, Müsavət Partiyası tərəfdarlarını intellektual mübarizəyə səsləyib. Bir icazəsiz aksiyaya gedirik, birinci aksiyaya 500 nəfər gəlir, ikinci aksiyaya 200 nəfər gəlir. Azalan təhdindən gedən aksiyanın hansı partiyə xeyri ola bilər? Dostlar, Müsavat Partiyası hər bir məsələləri hüququn üstəndə həll etməlidir. Mən belə düşünürəm.
Ve benim gözümde İsa Bey deyəndə Arif Bey yadıma düşür, Arif Bey deyəndə İsa Bey yadıma düşür. Əgər Arif Bey seçsəz, İsa İsa Bey qalsın da, yəni yeni dəyişikliyi olmayacaq axı. Bu mənim yenə qeyd edirəm subyektiv fikrimdir. Qurultay ərzində Səxavət Əlisoy Qubadibad oğlunun xeyrinə namizədliyini geri götürmək qərarına gəlib. Namizədlər çıxışlarını bitirəndən sonra qurultay iştirakçıları səsvermədə iştirak edib. 450 nəfərin qatıldığı səsvermənin nəticələrinə görə Arif Azılı 228, Qubadibad oğlu 200, Toral Abbaslı 19 səs toplayıb. Hüquq müdafiəçisi Demokratiya Yardım Birliyinin rəhbəri Emil Məmmədov bu günlərdə azadlığa buraxıldı. Lənkəran Ağır Cinayətlər Məhkəməsi sentyabrın 26-sında ona və təşkilatın digər üzvü Tofiq Qasımova 1 il şərti cəza kəsdi. Prokuror onlara 2 il şərti cəza istəmişdi. Onlar vəzifəli şəxslərdən pul tələb etməkdə ittiham olunurlar. Müxbirlərimiz Azər Əli və İslam Şıxəli azadlığa çıxdıqdan sonra Emil Məmmədov və onun ailə üzvləri ilə görüşüblər. Emilin gəlib çıxıb evdə olmağına inanmırıq. Allah hamısının qapısını açsın oradakıların. Məmmədovların evində şadlıqdır. 5 aydır həbsdə olan hüquq müdafiəçisi Emil Məmmədovun azadlığa çıxmasını qeyd edirlər. Hamı bir-birini təbrik edir. Hamı bizə deyir gözlərimiz aydın olsun. Onunla görüşməyə gəlib göz aydınlığı verənlərin ardı arası kəsilmir. Qadınlar evdə Emilin anası Ədilə xanım, işləri isə həyətdə səbəbkarın özü qəbul edir. Ayın 25-də proses başa çatıb, proses başa çatıb, kiçik oğlum zəng vurdu, ağlayırdı. Bunun ağlamaqla doğrudan biz də ağladıq ki, görürsən nə olub ki, iqrar nə olub? Dedi ki, Emili buraxdılar burada. Söhbət oldu, hakim, prokuror durdu, bəs bıraxdılar saat 5-də nə isə olur da, mən bilmirəm, olacaq, götürüb Emili gələcək. And içirəm ki, mən bəlkə düzün danışacaq, düzgün ifadə verəcəm. Çox maraqlıdır, hamısı elə deyir ki, and içirəm. Nəyə and içirsən? Sual verdim cənab hakim, mən hüquq müdafiə etsəm, mən bilmək istəyirəm. Emil Məmmədov qonaqlara 5 ayda təcridxanada keçirdiyi günlərdən danışır. Deyir ki, təcridxanada görüb yaşadıqları haqqında kitab yazmaq istəyir. Adətən mənlə uşaqlığından həbsxana həyatı haqqında kitabları çox maraqla bir nəfəsə oxumuşam. Ona görə də beynimə köçürdürdüm ətrafda baş verənləri. Yəni, bütün yayı mən Stalipində sürünmüşəm, daşınmışam. Astara, Lənkəran, Kürdəxan arasında 50 dərəcəli hissələrdə qapalı otaqda, qapalı şəraitdə Astarada qalmışam mən. Hansı ki orada yuduğum paltar o şəraitdə 3 gün ərzində otaqda yuduğum paltar qurumurdu. Belə bir şəraitdə yaşamışıq. Yəni insan elə bir hissəri yaşayır ki, heç onun üçün valla istini soyuğu da o dərəcədə bir hiss eləmirdi. Amma bəzən fiziki cəhətdən, taqətdən düşməyə gəlib çatanda bir yürüdü ki, deyəsən doğrudan da tələb eləmək lazım ki, qapı açsınlar, gəzintiyə çıxarsınlar. Emin Məmmədov prezidentə müraciət məktubundan da danışır. Deyir ki, bəziləri həmin müraciəti əf fərzəsi ilə səhv salırlar. O, prezidentə əf üçün yox, başına gələnləri prezidentə çatdırmaq üçün müraciət edib. Əvvəla mənim barəmdə məhkəmə qərarı olmayıb. Yəni ki, mən ölkə rəhbərinə müraciət etdiyim vaxt, heç bir mənim barəmdə məhkəmə qərarı da hökmü də olmayıb. Və digər tərəfdən mən bir cinayət də törətməmişdim. Yalnız mən başıma gələnlərlə bağlı ölkə prezidentinə çox səmimi bir müraciət etmişdim. Və elə həmin vaxtda mənim müraciətim vaxtında da bizim sərhədlərimiz pozulurdu, günahsız balalarımız şəhid olurdu. Bu həbsdə olan insanlar, azadlıqda olan insanlara bir təsir edirdisə, həbsdə olan insanlara biz televizorda baxırdıq, 10 dəfə artıq təsir göstərirdi. Və mən həmin ərəfədə ölkə rəhbərinə müraciət eləmişəm. Ailə üzvlərim tərəfindən Mehriban xanıma müraciət olunub. Və yəqin ki, mən onların hər ikisinə minnətdaram. Öz təsirini göstərib və mən bir daha cəsarətlə deyirəm ki, və tərəfsiz olaraq bir hüquq müdafiəsi kimi ölkə rəhbərinə də, xanımına da yəni ki, minnətdaram mən. İki övladının daş üzərində oturub atalarının məhkəmə salonuna gətirilməsini gözləmələri. Emil Məmmədov qəfəsliklər arasından izlədiyi bu mənzərəni unuda bilmir. Mən ən pis təsirlən səhnələrdən 5 aylıq günahsız həbsxana müddətində bu olub ki, Lənkərandan mənə ağır cinayətlər məhkəməsinə gətirərkən, belə deyirlər də, idarəsində varanlıqda, gördüm mənim iki də az yaşlı övladı daşın üstündə oturub gözləyirlər mənim. Çox pis təsirlər bunlar.
Səhətində müəyyən problemlər var. Onları yoluna qoyandan sonra yenidən fəaliyyətə başlayacağını deyir. Bu işlərin bəyəm çıxalım. Bir müddət istirahat edirəm. Səhətində müəyyən problemlər var. Yüksək qan təzyiqinə əziyyət çəkirəm. Yəni bu məsələləri sonra da öz peşə fəaliyyətimdən inşallah məşğul olaram. Yəni Allah səhər bağlarının üstünə əsir eləməsin. Amin. Bir arzusu var. Bütün günahsız həbs olunanları azadlıqda görmək. Yəni bizim, mənim bütün həmkarlarım hansı ki günahsız büyümləri məhbəsdədirlər. Məndə böyük ümid var ki, yaxın vaxtlarda onların da Allah qapısına sızlar, elə deyək. Yaxın vaxtda onlar da azadlığa çıxarlar inşallah. Emin Məmmədov mayın 13-də həbs olunub. O, hədə-qorxu yolu ilə pul tələb etməkdə təqsirləndirilirdi. Strasburqda Avropa Şurası Parlament Assambleyasının payız sessiyası başlayıb. Rusiya Kırımın işğalından sonra Aşbada səs vermə hüququndan məhrum edildiyinə görə qurumun sessiyalarına qatılmır. Sessiyada əsasən Ukraynadakı böhran, Avropada neonasizmlə mübarizə və İslam dövləti yaraqlarından gələn qlobal təhlükə müzakirə olunur. Sessiyada həmçinin Avropa İnsan Haqları Məhkəməsinə yeni hakimlər seçiləcək. Oktyabrın 2-sində isə Azərbaycanın Xarici İşlər Naziri, Avropa Şurası Nazirlər Komitəsinin sədri Elmar Məmmədyarov iştirakçılarının suallarını cavablandıracaq. Hazırda Avropa Şurası Nazirlər Komitəsinə Azərbaycan sədrliyi eləyir. Son gün ərzində Ukraynanın şərqində separatçılarla döyüşdə 9 Ukrayna əskəri həlak olub, 27-si yaralanıb. Bu barədə Ukrayna Milli Təhlükəsizlik Şurasının sözçüsü Andrey Lisenko məlumat verib. O öz növbəsində Donetsk şəhər şurası son gün ərzində 3 mülki sakinin öldüyünü, 5 nəfərin isə yaralandığını xəbər verir. Məlumatlara görə separatçılar ötən gün ərzində hökumət qüvvələrinin nəzarətində olan Donetsk hava limanını bir neçə dəfə atəşə tutublar. Sentyabrın 28-də isə regionun Kivka şəhərində separatçıların bayrağı altında zirehli texnika karvanı müşahidə olundu. Bu saat olan xəbərlər bu qədər. Xəbərləri mən çatdırdım. Vaqif Məmmədli Azadlıq Radiosu AZ saytında hər gün yeni xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar. Bundan başqa bizi Facebook və Twitterdə izləmək olar. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Sadəcə Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Azadlıqda qalın.